Sabah Azərbaycan Premier Liqasının 3-cü turu çərçivəsində daha 3 oyun keçiriləcək. Sportlife.az saytı xəbər verir ki, turun mərkəzi qarşılaşması Bakıda Qarabağ və Xəzərlənkəran komandalar arasında başlayacaq. Keçirdiyi hər iki turda qələbəni bayram edən Ağdam təmsilçisi bu oyunda da qələbə qazanaraq liderliyini qorumağa çalışacaq. İşləri heç də yaxşı getməyən Lənkəran klubu isə çempionatdakı ilk qələbə sevincini yaşamaq üçün mübarizə aparacaq. Baksel Arena'da keçiriləcək və saat 20:00-da başlatacaq oyunu Rəhim Həsənov idarə edəcək. İndi isə hər iki komandanın bu oyun üçün təxmini heyətlərini təqdim edirik. İndiyədək 24 qarşılaşmada üz-üzə gələn komandaların qələbələrinin sayı da eynidir. Hər iki komanda 10 dəfə bir-biri üzərində qazandıqları qələbələrə sevinib. 4 qarşılaşma isə sülhlə nəticələnib. Vurulan qolların sayında isə Xəzər-Lənkəranın cüzi üstünlüyü var. Lənkəran təmsilçisi 24 oyuna 29 dəfə, Qarabağ klubu isə 22 dəfə fərqlənib.